buydu. Azərbaycana gəlməyəcəksən mi? Burnuma məndən bir şey. Hiç olmasa içində bir el gəzdirsin. Oranı çəkirəm. 2 kişi sonra evlənib uşaqları olur. Vloguma hoş gelmişsiniz. Bugün biraz telaşlıyam, kaçayım. Sabahdan beri kaçıram. Saat 8'den durmuşum. Saat 10'du. 10'u yarısı. Hala kaçırıq. Geçen vlogda eğer baktınızsa, gördünüzsa dedim ki, gezmeye gideceğim bu vlog. Başlıqdan da gördüğünüz gibi bir haftalığına hara gidirik. Sankt Peterburg şehrine, Peter'e. Beləcə deyim. Həm məktəb vaxtına az qaldığı üçün, həm xəyalın işinə əlaqədar sadəcə bir həftə düzüb qoşa bildi ki, bir həftəlik gedib gəzib gələ bilək. Soruşsanız, haradan çıxdı, niyə gedirsiniz orada, nə var? Uzun müddətdir ki, elə oradan, buradan, valideynlərdən, xəyalın iş yoldaşından eşidirdik ki, maraqlı şəhərdir, qədimi şəhərdir. Sadəcə maraqdan gedib gəzib baxmaq məqsədi ilə bir həftəlik gedəcəyik. Onu qeyd edeyim ki, hər dəfə gedirik, tətilə gedirik, ora gedirik, bura gedirik və yaxud da heç adi ev vlogları da çəksəm də vloglarımın əksəriyyətində yazılır ki, bu il Azərbaycana gəlməyəcəksəm. Bu ta may ayına, yəni məktəb bağlanandan verilən bir sualdır. Əfsuslar olsun ki, artıq məktəbin açılmağına az qalıb. Yəni gedəsə olsaydım, ta başdan gedərdim ki, heç olmasa 1-2 ay yarım qala bilim. Bu il getmək planımız da yox idi, çünki keçən il getmişdim deyə artıq biraz toxdamışam. Ona görə də bir var 2-3 il dalbadal getməsəm, bir də var artıq keçən il getmişəm, görmüşəm, toxdamışam deyə bu il elə planda da yox idi. Ona görə də inşallah gələn il sağlıq olsun, qismət olsun, gələn ilə gedəcəm. Ona görə buradan da o sualların cavabını vermiş olum ki, bu il Azərbaycana getməyəcək. Artıq vaxt da qalmadı, məktəb də açılır. Planda da yox idi, getmirik. Ona görə də ən maraqlı vloglarımı orada. Orada olan vloglarımı çox bəyənirdi, çox sevirdi, sevə-sevə baxırdı. İnşallah ki, özünüzü saxlayın, gələn qəşək-qəşək vloglar yəqin ki, Azərbaycana geçsəm, çəkərəm. İnşallah ki, rahat bir yolculuq olar. Bu, Abxaziya kimi 2 günlük yol deyil. Uzağı, yəni bizim getmək sürətimizdən, bizim dayanma fasiləmizdən asılıdır. Uzağı 4-5-6 saatə çatmalıyıq. İnşallah hər şey yaxşı keçər, maraqlı olar. Qalıb da xarab olacaq ehtimalı olan bəzi şeylərdən, yəni xiyar, pomidor, kolbasadan belə yolluqlar düzəltdim. Əslində çox oldu, 4-5 dənə idi, uşaqlar yedi. Belə ki, böyüyü qaldı, bu xiyar, pomidor da göstərəcək. Pomidor! Hamı getsən qaldı. Burada ancaqlar var, hansı ki insanlar oturub yemək yiyə bilər, çay içə bilər. Ehtiyaclarını orada görə bilərlər. Belə bir yerdə oturduq, biraz yedim. Xəyalı gözləyir da, benzin vursun. O yola davam edir. Hava çox istidir. Zat verir bari. Aa.
çekiyordur. Yanında da çekiyorsun görün. Böyle bir rayona geldik. Peter'e artık çatmışlık böyle bir rayondu. Binanın altı, bütün altı demek olar ki restoran, stomatologiya, uzi, basin, ne bileyim cürbedür şeylerdi. Xəyal orada yer tapıb, yaxşı yer deyil. İndi buranı saxlamışıq ki gelsin burada saxlasın. Burada bir otaqlı ev tutmuşuq bu binada. İçine gir bahçeye gideceğiz. Hoş geldin. Niye? İkinci günden herkese salam. Xəyal aşağıda da maşından neyse götürür. Evi akşam çekebilmedim sizin için. İndi çekim ki belə bir balkonu var. Tabii ki bakımsız ve sevgisiz. Hava bu arada deyim ki çok istedi. Otaq bir otaqdır, studiya şəklində deyilən belə bir otaqdır. 4 nəfəri çar payı var, 2-2 nəfəri. Stol stulları var. Hə? Belə bir mini mətbəxi var. Soyuducusu. Təbii ki, qabı, qazanı, çəngəli vikası, qaşığı var. Amma mən heç birisindən istifadə eləməyəcəm. İnsan ev verirsə... olmasa içine bir el gezdirse daha yaxşı olar, daha sevgili olar. Özümle yine çay, çayını getirmişim, çay demlemişim. Küçücük böyle bir kolu var. Tabii ki hamam tuvaleti. Her şey necə tövmüş isə yorulmuşduk. Xəyal akşam mağazına gitmişdi. Çünkü var biraz bir neçə muzeye gidelim abi. Нам 3. 3 Грейс или самая безобразная женщина в мире. В 4 года на лице появилось пятно. Оно разрасталось, превратилось в огромную опухоль. На фотографии видно, насколько лицо было обезображено. Конечно же, ей предлагали выступать во фрик-шоу, показывать себя за баснословные гонорары. Она согласилась, но закрывала уши перед тем, как выйти на сцену. Ее оскорбляло, что ее называют самой безобразной в мире. Дальше у нас случился с ней сердечный приступ, можно было выбирать трелями, словно... Поразительная меткость. Чуждо ухватан. Чебаштова.
Bunun balı. Bunlar həqiqətən yaşayan insanlar. Nə tər yana bu? Danışır da, nə olub? Ha. Bu video üçün deyirəm. Bunun da elləri olmuyor. Yani özlərinə fikirləşmiş şeylər deyil. Bunlar yaşamış insanlar o. Bu əli dondu, bu onu yatdı. Əsibizləri. Bu da şeydi o. Kino var ya bir dənə. Bu nə var? Bu ne var ya? Bu ne var ya? Bu ne var ya? Bu ne var ya? Bu ne А это что, реально такое было? Сом убийца, сом людоед. Внутри были обнаружены останки людей. Проглатывала, ничего не ела, чтобы желудочный сок не разъел ее. Продолжил бегать на трех. Прожил 4 года. Летуны, коты, ангелы. Из спины у них торчат отростки. Это не развитые конечности. Почему с вами никогда не видела? Чего что, Ай? Bu bölüm heyvanlar haqqındadır. 4 ayaq var, horoz, qanadlı pişik, roz və rəngdə deyil. Neçə ayağı var şu an? 5 dənə. Quzudur, nə deyil? Bilmirəm. O adamı ad neymiş ona? Piri. Piri. Ha, ən incə nazikli orta, incə ortası olan qadın neymiş? Mən bəyəxtən deyirəm bu ne? Ortası nazikliymiş şu an. Dünyanın ən orta nazikli. Kəlinə tutma olurmuş, şey var birə. Mən köçəm o. Sən. Bu burnuma məndən bir şey səhər. Bu da olub, hep biraz burnuna da olub. Deyəsiniz də həyatda da hiç şəkil olub. Bu iki üzdü nə? İki üzdü bax, budur bax. İki üzdü danışırmış, mən eşitmədim. Eşitmədəsiniz. Yedi oradadır, başa. Bu da ən iri ağızlı adam olub. Niyə? Dişləri olmuyor. Sonra özünə diş qoydu, durub sonra evlənib. Şey kaşmarik o. Dört diş qoydu. Bunun qarnında iki adam eşit vermiş, görmürmüş, danışmamış. Bu kişi sonra evlənib, uşaqları olur. Amma 20 yaşında ölür. Peter haqqında təəssüratlarım. Moskvadan fərqli olaraq burada cavan nəsə çoxdur. Moskvada elə də çox qalmayıb, çox miqrasiya edib, köçüblər. Burada çoxdur, həddindən artıq çox cavan var. Moskvadan fərqli olaraq, Moskvada çox sadə, yəni çox sadə geyilir. Amma burada çox dekolti, açıq-saçıq cavanlar olduğu üçün xəyalın sözüylə modna geyinirlər. Hələ ki şəhəri gəzirik. Metro ilə gəldik, metro kartı aldıq. Gedəndə qaytaracaq kartları, elə olur. Və pulumuzu geri alırıq. Muzeyə adam biri 400 rubləydən keçdi. Və hər künstə bucaqda belə incə sənət işləri var. Ayla, nəraqçı tipi? А снимать можно? Да, можно. Айва тоже хочет так.
Oran tekrar. Melisa, why do you push? Burada plajda sahil boyu çimenler. Səhv elədik ki, gün orta çıxdıq, istiyə düşdük. Ona görə də indi gedib bir şeylər yeyib evə gedəcəyik. Bundan sonra çıxanda axşam çıxıq deyə. Çünki buralar hava isti keçir, buralarda da Moskvada da 30 dərəcədən yüksəkdir. Binanın 3-cü mərtəbəsində oluruq. Tez çıxıram. Günə düşdük. Sabahdan axşam üstü çıxacaq. Saat 5-də, 6-da çıxacaq. Çünki axşam vaxtı şəhər daha maraqlı, daha gözəl olur. Nəinki günün altında, istidə. Biz Peter'dəyiz. Binanın bir özəlliyi yaxşıdır ki, lift olan bölmə ayrıdır. O qırı bölgədən təkənlərlə çıxır. Bura təkən bölmələrdir. Heç bir qapı filan, ada filan görmürsən. Yəqin ki, təzə binaların əksəriyyəti belədir. Bizim bina köhnə bina olduğu üçün bizdə evə yoxdur. Hamısı gedir. Koridor boyunca evlərdir.